1969-cu ildən Heydər Əliyevin ilk dəfə Azərbaycanda hakimiyyətə gəldiyi dövrdən bugünə qədər və bundan sonraki dövr, buna da böyük əminliklə bunu da söyləyə bilərəm, Azərbaycan tarixinin ən parlaq səhifələri olacaq. Həyatının müxtəlif sahələri ilə məşğul olan insanlar bircə qənaətə gəlirdilər. Bu şəxsiyyət hər tərəfli, fenomenal, ensiklopedik biliyə malik olan insan idi. 94-95-ci illərdə biz uşaq marafonu keçirərkən birdən-birə planlaşdırılmamış. Hər halda biz bilmirdik ki, cənab prezident studiyaya daxil ola bilər. Birdən-birə bizə xəbər verdilər ki, Heydər Əliyev gəlir studiyaya. Təsəvvür eləyin, belə həyəcanlı dəqiqələr oldu. Gəldi, uşaqlarla görüşdü, onlarla rəqs elədi.